Allah Qurani Kərimdə üstünlüyün ölçüsünü açıqlayıbmı? Qurani Kərim üstünlüyün ölçüsünü açıqlayıb, Sevinç xanım. Qurani Kərim deyir ki, üstünlüyün ölçüsü, baxın öncə nə deyil onu deyim. Buyurun, buyurun. Cinsiyyət deyildir. Qadının əməyi, qadının mərhəməti, qadının şəfqəti. Bax kişilərə deyirəm ki, o üstün olduğunu iddia edən kişilər var. Bir gecə uşağınızı saxlayın, bəbəyinizi saxlayın. Bircə gecə. Bir qadın bir bəbəyini böyütmək üçün elə gün olur ki, elə gecə olur ki, 50 dəfə yuxudan oyanır. Mərhəmətdə heç bir kişi qadınla müqayisə oluna bilməz. Mərhəmətdə. İki, üstünlüyün ölçüsü, Sevinç xanım, cinsiyyət deyil Qurana görə. Mən Qurandan danışıram. Allahın qoyduğu ölçüyə inanıram. İki, sərvət deyil. Mən səndən üstünəm niyə? Çünki mənim pulum çoxdur. Belə bir ölçü yoxdur. Yoxdur. Maşın, var dövlət deyildir. Baxın, irqi mənsubluq deyildir. Mən səndən üstünəm, niyə mən türkəm? Mən səndən üstünəm, niyə mən ərəbəm? Mən səndən üstünəm, niyə mən ingilisəm? Belə bir ölçü də yoxdur. Üstünün ölçüsü bölgə deyildir. Mən üstünəm çünki biz filan bölgədənik də bilirsən, biz üstünüyük. Bax bunu da Allah rədd eləyib hamısını. Yəni üstünlüyün ölçüsü Qurana görə. Biz müsəlmanıq, ən doğru ölçünün Allahın ölçüsü olduğuna inanırıq. Üstünlüyün ölçüsü cinsiyyət deyildir, mal dövlət deyildir, sərvət deyildir, hansı bölgədən olmaq deyildir, hansı irqə, millətə, etnikə mənsub olmaqdan deyildir. Allaha görə üstünlüyün ölçüsü nədir? Təqvadır.